Adın nədir? Cavit. Cavit. Kəlbəcərin? Orfikə. Kəlbəcərin or. İndi nətər oldu qaşqın düşdünüz? Nə əvvəl nətər yaşayırdınız? Nətər oldu? Orda yaşayırdıq da, elə bil mal da qoyub da. Ödənilmir, elə bil həqqi yox da, elə bil ki. Zəhməti ilə biz işləyirdik. Bir də gördük, gəldilər ki, mən üstüm uzanıqdı. İstəyərdin? O vaxt uşaq idi, qaşqın olanda da. Yəni uşaq idi, mən uşaq vaxtı gəlmişim. Uşaq idim, balac uşaq. Elə də hamı çıxdı, biz də çıxdıq qaşdıq. Belə olur. Siz haradansınız? Biz Ağdam. Ağdamın hansı kəndi? Məhdiyə Məzdi, Yəsdi. Adın nədir? İlham. İlham Şahmaroğlu.